Ayrıca 24'te iş vaxtı devam edir. Evvelce anonslar. Rusya Ukraynaya geniş miqyaslı müdaxilə edir. Səbəb isə Kiyevi ələ keçirtməkdir. Taliban keçmiş hərbçiləri qurduğu orduya qəbul edir. Yeni ordu Amerika Birləşmiş Ştatlarının Əfqanistanda saxladığı silah və hərbi texnikadan istifadə edəcək. UEFA Rusiyanı bu hüquqdan məhrum edəcək. Rusiya Çempionlar Liqasına ev sahibliyi eləməyə bilər. Ötən il ölkəmizə nar ixracı rekord həddə çatıb, lakin gəlir sahibkarlara qane eləmir. İndi isə əsas xəbərlər. Böyük Britaniyanın baş naziri Boris Johnson Rusiyanın Ukraynaya geniş miqyaslı müdaxilə eləməyi və Kiyevi ələ keçirtməyi planlaşdırdığı iddiası ilə çıxış edib. Qorxuran prezident Putin əslində Ukrayna sərhəddini keçməyə, müstəqil və suveren Avropa ölkəsini ələ keçirtməyə köklənib. Düşünürəm ki, bunun tamamilə bir faciə olacağına heç kimin şübhəsi olmamalıdır, deyə Boris Johnson hökumətin Ukrayna ilə bağlı fövqəladə iclasında bildirib. Rusiyanın bu qərarını qəbul edilməz sayırıq. Tərəflərə sağlam düşüncə və beynəlxalq hüquqa riayət etməyə çağırırıq. Haber Global'ın yaydığı məlumata görə bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Biz eyni zamanda Qaradəniz ölkəsiyik. Buna görə bir çox tədbirlər paketi hazırlanmalıdır. Qaradəniz ölkəsi olmanın bizə verdiyi məsuliyyəti bir kənara qoya bilmərik. Bu anlayışla yolumuza davam edəcəyik, deyə dövlət başçısı vurğulayıb. UEFA Rusiyanı Çempionlar Liqasının 2021-2022-ci il mövsümünün final oyununa ev sahibliyi eləmək hüququndan məhrum eləyə bilər. Bu barədə Britaniya mətbuatı iddia irəli sürüb. Buna səbəb kimi Rusiyanın Donbasdakı separatçı qurumları tanıması göstərilib. Məlumata görə final oyununun yeri Sankt-Peterburqdakı Gazprom arenadan Londonun Wembley stadionuna köçürülə bilər. Final oyunu mayın 28-də keçiriləcək. Təhsil naziri Emin Əmrullayev Gürcüstanın baş naziri İrakli Qaribaşvili ilə görüşüb. Görüşdə iki ölkə arasında strateji tərəfdaşlıq münasibətləri nəzərdən keçirilib, təhsil və elm sahələrində əməkdaşlığın genişləndirilməsi məsələləri müzakirə olunub. Əfqanistandakı Taliban hərəkatı əvvəlki hakimiyyətdə ordu sıralarında xidmət eləmiş hərbçiləri özünün qurduğu yeni ordunun tərkibinə qəbul eləməyə hazırdır. Yeni ordu ABŞ-nin Əfqanistanda saxladığı silah və hərbi texnikadan istifadə edəcək. Amerikalıların atıb getdikləri 80 helikopter və təyyarə artıq təmir edilib. Qənimət kimi 300 min atıcı silah, 26 min ağır silah və 61 min hərbi avtomobil var. Yeni Əfqanistan ordusunun isə 150 min nəfərliyi olacağı gözlənilir. Belə saatın əsas xəbərlərini diqqətinizə çatdırdıq. İrəliyən dəqiqələrdə fərqli müzakirələr təhlil olunacaq. Məsələn, Qarabağa zəfər marşrutlarının hansı tarixlərdə tarixi yerləri daha doğrusu əhatə eləyəcəyinə bağlı bizim bir müzakirəmiz olacaq. Daha sonra magistratura qəbul imtihanının nəticələri də açıqlanıb, son vəziyyəti dəyərləndirməyə çalışacağıq. Rusiya Prezidenti Vladimir Putin Qondarma, Donetsk və Lugansk Xalq Respublikalarının rəsmi olaraq tanıdığını bildirdi. Bu hadisələrin fonunda istər Ukrayna, istərsə də Rusiya iqtisadiyyatında müəyyən geriləmə baş verdi. Belə ki, Ukraynanın valyuta bazarında itkilər yaşandı, Rusiya rublu dəyərdən düşdü. Müharibə başladığı təqdirdə hər iki tərəfin iqtisadi göstəriciləri necə olacaq daha ətraflı sujetdə. Ukraynanın valyuta bazarına spekulyativ təzyiq 1,5-2 milyard dollar qiymətləndirilir. Qaytarılması mümkün olmayan itkilər isə ayda 2-3 milyard dollar təşkil edir. Vəziyyətin belə olacağı təqdirdə itkilər davam edəcək. İqtisadçı Elçin Rəşidov deyir ki, bu rəqəm növbəti günlərdə 10 dəfə artacaq. Müharibə başlasa, Ukraynada təchizat zənciri, xidmət sektoru, istehsal sahəsi ziyan çəkəcək. Təchizatın istər beynəlxalq, istər də daxili, yəni müharibə şəraitində təchizatın da böyük bir potensialın bir hissəsi müharibəyə yönələcəkdir. Ondan başqa beynəlxalq hərəkətlərdə ciddi məhdudiyyətlər olacaqdır və hətta beynəlxalq şirkətlər öz deyək ki, oradakı ofislərini geri çəkəcəklər, idarə etmə çətinləşəcəkdir və xüsusən də məhz o sektorlar. Ukrayna qalacaq yalnız özünün yerli və ənənəvi və daha primitiv olan sektorlarının ümidinə.
baş veren proseslərdən ziyan çəkən tərəf yalnız Ukrayna olmayacaq. Rusiya iqtisadiyyatında da gerilemenin şahidi oluruq. Bloomberg'in hesablamalarına göre ülkenin attığı adımlar nəticəsində rubl dünyanın ən volatil valyutasına çevrilib. Sonuncu ticaret sesiyasında 1 doların 80 rubledək yüksəlməsi müşahidə olunub. Həmçinin bugün Rusiya rublunun Azərbaycan manatına karşı rəsmi məzənnəsi 46'dan %95 rubl təşkil edib ki, bu da 2020-ci ilin noyabrın 3-dən bəri qeydə alınan ən aşağı göstəricidir. Rusiya iqtisadiyyatının indən belə daha əvvəlki ilə davam etməsi mümkün deyil. Və Rusiya iqtisadiyyatı özünün bir tarazlıqdan başqa tarazlığa keçəcəkdir. Bəzi sektorlar daha çox zərər görəcək, hətta onların içərisində qazanan sektorlar da olabiləcək. O cümlədən hərbiyə xidmət edən sektorlar bu müddətdə. Və ondan sonra yerin yaranan, deyək ki, bu dünya ticarəti əlaqələrində Rusiyanın da bəzi sektorları özünü başqa sektorlarda tapacaqdır. Mütəxəssislər qeyd edirlər ki, hazırda digər ölkələr Rusiyaya qarşı sanksiyalar tətbiq etməyə başlayıblar. Lakin bu sanksiyaların ölkə iqtisadiyyatına təsir edib etməyəcəyi isə hələlik bəlli deyil. Hazırda dünyada gedən siyasi proseslərə baxanda, biraz geniş düşünəndə görürsən ki, Azərbaycanın illər əvvəl qoşulduğu beynəlxalq təşkilatlar, hansı ki Azərbaycan həmin təşkilatlara üzvdür və burada sədirliyi də biz vurğulaya bilərik. Söhbət konkret olaraq qoşulmama hərəkatından gedir. Görürsən ki, necə də faydalıdır. Uzun illər biz, məsəl üçün, biraz uzağa nəzər salıb, müəyyən artıq planlarımızı qurmuşuq. Yeri gəlmişkən, Azərbaycan qoşulmama hərəkatına 2011-ci ildən etibarən üzvdür. 2019-cu ildənsə Azərbaycan hərəkata sədirliyi eləyir və bu sədirliyi 2023-cü ilin sonuna qədər davam edəcək. İndiki məqamda qoşulmama hərəkatının önəmi nə dərəcədə vacibdir və daha doğrusu nə qədər önəmlidir bu təşkilatın, hərəkatın üzvü olmaq, bu təşkilata sədirlik eləmək. Bax, bunu danışmaq istəyirik. Təşkilata üzv olan ölkələr, sədr kimi çıxış edən ölkələr müəyyən öhdəlikləri də daşıyırlar və bunlara riayət etməlidirlər. Bütün bu, belə deyək, qoşulmama hərəkatına üzv ölkələrin icra etməli olduğu istiqamətlər sülhə, təhlükəsizliyə hesablanıb. Biz bunu Milli Məclisin deputatı Vüqar İskəndarovla müzakirə eləyəcəyik. Hazırda Vüqar müəllim bizi birbaşa bağlantıda gözləyir. Hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi iş vaxtı proqramında. Vüqar müəllim, Azərbaycanın qoşulmama hərəkatına sədirliyi 2019-2022-ci illərə əhatə eləyəcəkdi, amma görünən o idi ki, Azərbaycan sədirliyi ən yüksək səviyyədə icra eləyir və Azərbaycana olan etimad nəticəsində, bizim peşəkarlığımız nəticəsində bu dövr daha bir il, sədirlik dövrü daha bir il uzadıldı, 2023-cü ilin sonuna qədər. Biz həm bu təşkilata üzv olmağımızın əhəmiyyətindən danışmaq istəyirik. Eyni zamanda Azərbaycanın sədirliyi dövründə təşkilat hansı uğurlara imza atdı, belə deyək, hansı təhlükələrdən ölkələri qaçındırdı eyni zamanda? Əvvələ minnətdaram dəvətiniz üçün. Doğru söyləyirsiniz, qoşulmama hərəkatını bilirsiniz. Hal-hazırda 120 ölkə üzvdür, 18 müşahidəçi dövlət var və 10 müşahidəçi beynəlxalq təşkilat var. Yəni, böyük bir təşkilatdır, böyük platformadır. Hal-hazır dünyada BMT-dən sonra ikinci ən böyük platformadır. Yəni, Azərbaycanın da burada üzv olması və sonra sədr olması ölkəmizin uğurlarından xəbər verir. Belə ki, qeyd etdiyiniz kimi, bütün üzv dövlətlərinin xahişi ilə ölkəmiz sədirliyi bir ildə artırıldı. Bu nə ilə bağlıdır? Bandung prinsiplərinə riayət edən Azərbaycan bu hərəkata sədirliyə keçəndən sonra hərəkat bir növ daha canlanmağa başladı. Artıq sözün əsl mənasında biraz BMT-dən kölgəsində qalan bu təşkilat artıq uğurlu fəaliyyəti ilə tüm üzv dövlətlərin mənafelərinin qorunması, onların beynəlxalq platformalardakı ölkə olaraq iştirakçıları və dəstəklənmələri sədr olaraq Azərbaycan tərəfindən yüksək səviyyədə həyata keçirməyə başladı və təbii ki, bunu hiss edən həmin ölkələr Azərbaycanın sədirliyini, yəni Cənab Prezidentin konkret sədri kimi fəaliyyətini bir ildə artırılmasını xahiş etdilər. Bu təbii ki, uğurumuzdur. İkinci məsələ, qoşulmama hərəkatının sayəsində ümumiyyətlə həm də Azərbaycan beynəlxalq platformalarda öz haqq səsinin və ədalətin mövqeyini daha yaxşı çatdıra bildi. Yəni,
təşkilatın sədri kimi cənab prezident artıq dünya səviyyəsində olan liderlərin rəhbəri kimi sözünü və fikrini daha böyük platforma çatdıra bildi. Xatırlayırsınız, post-müharibə dövründə cənab prezident təklifi ilə BMT xüsusi icrası çağırıldı. Yəni bu nə idi? Bilirsiniz, vaksinlərin ədalətli paylanmaması, 30 ölkə, demək olar ki, digər ölkələrin də çatası payını götürür və bunun ədalətli paylanmaması məsələsi və bunu ilk olaraq cənab prezident qoşma mühərəkatının sədri kimi bütün dünya ölkələrinə bildirdi və xüsusi iclasın çağırılmasını təklif etdi. Və biz gördük ki, həmin iclas keçirildi və bütün üz dövlətlər, dünya böyük aparıcı ölkələri cənab prezidentimizin bu təklifini yeşilliklə dəstəklədilər. Ümumiyyətlə, ölkəmizin uğurlu xarici siyasətinin əsas hissələrindən biri də bu hərəkata sədrliyə etməsi və əsas da uğurlu sədrliyə etməsi kimi qeyd edilə bilər. Vüqar bəy, qoşulmama hərəkatına hansı ölkələr üzv seçilmir? Yəni, orada hansı kriteriyalar nəzərə alınır, hansı qaydalar mövcuddur? Bilirsiniz ki, qoşulmama hərəkatında əsas prinsiplər, bunlar, belə deyim ki, sizə Bandung prinsipləridir. Bu, yaranıb, demək, İndoneziyanın Bandung şəhərində 1955-ci ildə. Əsas prinsiplər bloklarda olmayan, yəni hansısa hərbi bloklarda olan ölkələrin burada bu instituta qoşulması mümkün deyil. Yəni, silahlı hansısa bir hərbi bloklarda olmamaq və bu orada ondan sonra müraciət edirlər qoşulma hərəkatına, artıq ondan sonra baxılır xüsusi büroda və həmin ölkənin üzv olunması məsələsi həll olunur. Yəni, əsas məsələ hərbi bloklarda olmamaq və digər ölkələrin ərazi bütövlüyünü toxunmamaq, həmin o prinsiplərə sadiq qalmaq, beynəlxalq hüquqa hörmət edən ölkələr qoşulma hərəkatına üzv ola bilər. Qar bəy, o zaman biz tam əminliklə vurğulaya bilərik ki, indi məsələn dünyadakı geosiyasi vəziyyəti müşahidə edirik, müəyyən problemlər yaşanır müxtəlif ölkələr arasında. Hansısa ölkə həmin bu təşkilata üzv olursa, onun təhlükəsizliyinin təminatı daha yüksək səviyyədə olur. Doğru söylüyorsunuz. Yəni bu necə izah eləmək olar? Çox doğru dediniz. Əsas üzv olan dövlətlər, siz gördünüz 44 günlük zəfərimiz dövründə bütün bu üzv olan ölkələr Azərbaycanın ədaləti mövqeyini dəstəklədilər və biz ümumiyyətlə həm BMT səviyyəsində olan məsələlərin keçirilməsində bu üzv ölkələrin Azərbaycana qeyri-şərtsiz dəstəyini görürük. Yəni, ümumiyyətlə, əsas da bu təşkilatın prinsiplərində dövlətlər bir-birinin ərazi bütövlüyünə hörmət etməlidir, bir-birinin suverenliyinə hörmət etməlidir və hansısa məsələ çıxanda konsensus halında müzakirə edərək həmin dövlətə dəstək verməlidirlər. Bu, qoşulma hərəkatında vacib prinsiplərdən biridir və bu gün Azərbaycanda 30 ilə yaxın torpaqlar işğal olmasına baxmayaraq artıq qoşulma hərəkatının üzvü və sədri kimi uğurlu fəaliyyəti ilə siyasi platformada bu qələbəni artıq qazanmış oldu, sonra bu artıq hərbi fazada da öz təsdiqini tapdı. Yəni, ümumi demək olar ki, təbii ki, qoşulma hərəkatının üzv dövlətləri bir-birinin hansısa bir problemlərində, beynəlxalq platformada olan problemlərində dəstəkçi rolunda olmalıdırlar. Bu, həmin onların üzv kimi onların üzərləşən vəzifələrdən biridir. Bəzi biz bunu konkret öz üzərimizdə, zəfərimiz dövründə də, post-müharibə dövründə də, ondan qabaqçı dövrlərdə şahidi olmuşuq. Vüqar bəy, çox sağ olun, təşəkkür edirik sizə bizi maraqlandıran suallara cavab verdiyiniz üçün. Qeyd edək ki, birbaşa bağlantıda Milli Məclisin üzvü Vüqar İskəndərov idi. Biz mövcud prosesləri, hadisələri nəzərə alaraq bir də qoşulmama hərəkatının önəmli olmasından danışdıq. Bu arada Ukrayna Xarici İşlər Nazirliyi Rusiyadakı müvəqqəti işlər vəkilini məsləhətləşmək üçün geri çağırıb. Ukrayna Xarici İşlər Nazirliyindən bununla bağlı məlumat verilib. Bir daha xatırladaq ki, Ukrayna Prezidenti Volodymyr Zelenski ona Xarici İşlər Nazirliyindən Rusiya ilə diplomatik münasibətlərin kəsilməsinə dair sorğunun göndərildiyini bildirib.
Dövlət başçısı sorğunu nəzərdən keçirəcəyini söyləyir. Rusiya-Ukrayna münaqişəsinin kəskinləşməsi fonunda Almanya hökuməti Rusiya-Almanya qaz kəmərinin Şimal Axını 2 layihəsinin sertifikasiya prosesini dayandırır. Bu barədə Almanyanın kansleri Olaf Scholz söyləyib. Onun sözlərinə görə ölkənin İqtisadiyyat Nazirliyinə artıq müvafiq tapşırıqlar verilib, keçiblər əməli işə. Şimal Axını 2-nin dayandırılması rəsmi Moskvaya aydın siqnaldır ki, belə hərəkətləri fəsadsız qalmayacaq. Kansler bildirib ki, Rusiyanın dünyada dəstəyi yoxdur. Qeyd edək ki, 2022-ci il fevralın 21-də Rusiya prezidenti Vladimir Putin xalqa müraciətində Ukraynanın Donbas ərazisində yaradılan iki qondarma respublikanı tanıdığını bildirib. O, bununla bağlı artıq fərman da imzalayıb. Qərb ölkələri, o cümlədən Türkiyə və Gürcüstan Rusiyanın bu addımını pisləyib və bunun beynəlxalq hüquqa zidd olduğunu açıqlayıblar. Bu arada Rusiya Dövlət Duması Ukrayna ərazisində qondarma Donetsk və Lugansk Respublikaları ilə dostluq, əməkdaşlıq, qarşılıqlı yardım sazişlərini təsdiq edib. RIA Novosti-də yer alan xəbərdir. Rusiya Xarici İşlər Nazirliyi də həmin respublikaları onların öz səlahiyyətlərini icra etdiyi sərhədlər daxilində tanıdıqlarını açıqlayıb. Və bir daha xatırladıq, ötən gün Rusiya Prezidenti Vladimir Putin Donetsk və Lugansk Respublikalarının müstəqilliyini tanımaqla bağlı fərmanlar imzalayıb və imzalayaraq həmin qurumlarda sülhü təmin etməklə bağlı göstərişlər verib. Davam edək. Azərbaycan hökuməti ölkədə kiçik və orta biznesin inkişafı üçün lazımı institusional bazanın yaradılmasında mühüm irəliləyişlər əldə edib. Bunu Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Peter Mikhalko bildirib. KOB-lar hər bir ölkənin iqtisadiyyatı üçün vacibdir. Potensial və dinamiklik göstəricisidir deyə səfir qeyd edib. Azərbaycan hökuməti iqtisadi diversifikasiyanı prioritetləşdirir, özəl sektorun və sahibkarlığın inkişafına böyük önəm verir. Son illər ərzində çox böyük irəliləyişlər əldə olunub. Buna baxmayaraq, kiçik və orta sahibkarlıq pandemiya nəticəsində təkcə Azərbaycanda deyil, bütün dünyada çox çətin dövrdən keçmiş oldu. Ölkədə pandemiyadan ən çox əziyyət çəkən bizneslərə ümumdaxil məhsulun 4%-ni təşkil edən iqtisadi dəstək paketi və vergi güzəştləri təqdim olunub. Kredit imkanları təkmilləşdirilib. Avropa İttifaqı da özəl sektorun maliyyə çıxışlarını təmin etmək üçün dəstək verməyə hazırdır. Azərbaycanda iqtisadiyyatın şaxələndirilməsinə, özəl sektorun inkişafına hesablanmaq sahələr prioritetləşdirilib. Avropa İttifaqı bunu dəstəkləməyə hazırdır. Kiçik və orta bizneslər hər bir ölkənin iqtisadiyyatı üçün vacibdir. Potensial və dinamiklik göstəricisidir. Bu arada, kənd yerlərində sahibkarlığın və kiçik və orta biznesların inkişafına dair layihələr başa çatıb. Bu barədə İqtisadiyyat Nazirliyinin və Kiçik və Orta Biznesin İnkişafı Agentliyindən məlumat verilib. Agentliyin idarə heyətinin sədri Orxan Məmmədovun sözlərinə görə, prinsip etibarilə layihə tədbirləri KOBİA-nın strateji fəaliyyət istiqamətlərinin əsas elementlərini əhatə edir. Pandemiyanın yaratdığı negativ təsirlərə baxmayaraq, artıq 2021-ci ildə ölkədə əvvəlki ilin eyni dövrü ilə müqayisədə 5,6% çox ümumi daxil məhsul istehsal olunmuşdur. İqtisadiyyatın qeyri-neft-qaz sektorunda əlavə dəyər 7,2%, neft-qaz sektorunda isə 1,8% artmışdır. Əksər iqtisadiyyatlarda olduğu kimi, Azərbaycanda da mikro, kiçik və orta sahibkarlıq subyektləri ölkədə fəaliyyət göstərən bizneslərin böyük hissəsini təşkil edir. Bu baxımdan ölkənin dayanıqlı inkişafı kiçik və orta biznesin inkişaf səviyyəsi ilə əlbəttə ki, sıx bağlıdır. KOBİA özünün hədəf segmentləri olan startup, mikro, kiçik və orta sahibkarlıq üzrə biznesin yaradılmasından başlayaraq, onun fəaliyyətinin bütün mərhələrində müxtəlif vasitələrlə onlara dəstək göstərir, dövlət qurumları ilə KOB subyektləri arasında körpü rolunu oynayır. İşğaldan azad edilən ərazilərə zəfər marşrutları ilə bağlı danışacağıq. Bu istiqamət ən çox gözlənilən məsələlərdən biridir və bu kontekstdə də işlər icra olunur. Zəfər marşrutları konsepsiyası çərçivəsində yolumuz Ağdama və Füzuli-Xocavənd marşrutları artıq hazırlanıb. Bizə maraqlıdır ki, bu marşrutlar hansı əraziləri, hansı tarixi yerləri əhatə eləyəcək. Bununla bağlı biz Regional Turizm Şöbəsinin müdürü İlgün Cavadovla danışacaq. Hazırda İlgün bəy birbaşa bağlantıda bizi gözləyir, hər vaxtınız deyir.
Salam, hər vaxtınız xeyir, hər kəs salamlayıram. Elgün bəy, bu zəfər marşrutlarından kimlər istifadə edəcək? Bildiyiniz kimi Dövlət Turizm Agentliyi tərəfindən keçən ildən etibarən biz müəyyən ictimaiyyətə də bununla bağlı məlumat vermişdik. Yolumuz Qarabağa və Qarabağ turizm marşrutları, başqa adla Zəfər deməli marşrutları ilə bağlı məlumatlar verilmişdi. Bunun əsasında daha sonra sözsüz ki, müntəzəm marşrutlar artıq fəaliyyət göstərməyə başladı. Hal-hazırda bilirik ki, Ağdama və Şuşa şəhərinə müntəzəm marşrutlar fəaliyyət göstərir. Zəfər marşrutlarının konsepti isə bununla bərabər daha çox turizm yönümlü bir konseptlərdir. Burada yolumuz Ağdama çərçivəsində müxtəlif Ağdam şəhəri və ətrafında müxtəlif tarixi mədəni obyektlərin ziyarəti nəzərdə tutulur. Başqa Füzuli və Xocavənd istiqamətində isə digər bir marşrutdur ki, burada da yenidən qara turizm, müharibə turizmi və eyni zamanda mədəni obyektlərin ziyarəti nəzərdə tutulur. Bu, əlbəttə ki, zəfər marşrutları ilk olaraq ölkəmizin vətəndaşları üçün nəzərdə tutulur. Hansı əraziləri əhatə eləyəcək, hansı tarixi yerlər bu marşrutlarda öz əksini tapacaq? Bu, bizim üçün maraqlı bir istiqamətdir. İlk olaraq onu deyim ki, yolumuz Qarabağ, yolumuz Ağdama istiqamətində işğaldan azad olmuş ərazidə daxil olduğumuz zaman orada müharibə qalıqlarını, müharibənin belə deyim də yerdə qalan o izlərini biz görə bilirik. Burada üzüm tənəklərindən tutmuş orada bəzi ərazilər var ki, müharibə istehkamları vardır. Daha sonra Ağdam şəhərinə daxil olduğumuz zaman biz burada Qarabağxanların türbələri və yaşayış evi, imarət ərazisini görürük. Ağdamın cümə məscidi, şəhərin ümumi görüntüsünü ki, bununla bağlı bir çox xarici mediada da onun haqqında kabus şəhər adı verilmişdi. Çünki çox ciddi dağıntıya məruz qalınmışdır. Bundan başqa Ağdamın dram teatrının qalıqları, Allahverdi Bağrovun qəbri ziyarət etmək mümkündür. Qiyaslı kənd məscidi və Şahbulaq qalası, deməli bu əsas Ağdam marşrutu içərisində əsas görüləsi yerlər kimi konsepsiyaya daxil olmuşdur. Füzuli Xocavənd istiqamətində isə yenidən həmin hərbi istehkamları biz görürük. İşğaldan azad olunmuş əraziyə daxil olundan sonra Köndələnçay su anbarı, hansı 70-ci illərdə deməli, əsas qoyulmuşdur. Bundan başqa Xocavənd ərazisində deməli Tux kəndi, Azıq və Tağlar mağaralarının olduğu kəndləri biz görə bilirik. Hadrut qəsəbəsi və geri dönüşdə də yenidən Füzulinin Qarğabazar kervansarası bu marşrutun konsepsiyasının əsas dayanacaq nöqtələridir. Elgün bəy, son bir sualı ünvanlayayım. Bu ərazilərin zəfər marşrutları çərçivəsində genişləndirilməsi gözlənilirmi? Yəni, daha fərqli yerlərə, say baxımından artırılmış ərazilərə səyahət planından mən danışıram. Sözsüz, əlbəttə bu bir prosesdir. Bu ilkin təklif olunan bir konseptual marşrutdur. Burada daim inkişafa yeri var. Bu sözsüz ki, ərazilərin mərhələli şəkildə təhlükəsizliyi və minalardan təmizlənməsi prosesi ilə paralel aparılmalı olan bir məsələdir. Bu danışdığım, bu adını çəkdiyim yerlər aşağı-yuxarı artıq səfər etmək imkanı olan və yaxud da gedib gördüyümüz, yəni müəyyən işçi qaydada, işçi səfərlərin həyata keçirilməsi zamanı gedib görülən ərazilərdir ki, daha sonra minalardan təmizləndikdən sonra ərazilər biz turizm dəyərini və onun mədəni dəyərini hesablayaraq bu marşrutların ərazilərini genişləndirəcəyik. Sözsüz ki, başqa rayon əraziləri ki var, onlar da bu marşrutlara əlavə olunacaq. Bu marşrutların təşkil edilmə tarixi ilə bağlı bəs nə deyə bilərik? Biz bilirik ki, işğaldan azad olmuş ərazilərdə məsələlərin əlaqə, belə deyim də, koordinasiyası üzrə əlaqələndirmə qərargahı mövcuddur. Və bu, biz adiyyatı qurum olaraq konseptual marşrutları işləyib, adiyyatı qurumları təqdim edirik. Bu ərazilərdə həmin marşrutların təşkili ilə bağlı məsələlər artıq əlaqələndirmə qərargahının qərarı üzərinə həyata keçirilə bilər. Sağ olun, minnətdarıq. Qeyd edək, Regional Turizm Şöbəsinin müdiri Elgün Cavadovla turizm marşrutlarından danışdıq. Haraları əhatə eləyəcək?
insanlar ora hansı formada səyahət edə biləcəklər, nələri ziyaret eləmək mümkün olacaq. Bak, bundan danışdıq. Güman edirəm ki, faydalı bir marşrut həyata keçiriləcək. Görək. Məktəblərin qida bələdçiləri adlı pilot layihəsinə start verilib. Sözü gedən layihə Qida Təhlükəsizliyi Agentliyinin tabiliyindəki Qida Təhlükəsizliyi İnstitutu, UNICEF və Təhsil Nazirliyinin iştirakı ilə həyata keçiriləcək. Layihənin məqsədi və həyata keçirmə metodikası haqqında həm UNICEF-in nümayəndəsinin, həm də Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdürünün açıqlamasında eşidəcəyik. Biz bu layihə ilə bağlı gözləntilərimiz ondan ibarətdir ki, məktəblərdə fəaliyyət göstərən məktəbli dostları qida təhlükəsizliyi, sağlam qidalanma və məktəblərdə sağlam qidalanmaya dəstəkləyici mühitin yaradılması ilə bağlı lazımi məlumatları əldə edərək artıq bu istiqamətdə həm məktəb heyətini, həm məktəbliləri də maarifləndirə biləcək və həmin məktəblərdə uşaqların sağlam qidalanmasına və təhlükəsiz qidalanmasına öz töhfəsini verə biləcəklər. Layihədə əsas məqsəd ondan ibarətdir ki, məktəblərin, şagirdlərin sağlam qidalanma vərdişlərinin daha da inkişaf etdirilməsi, eyni zamanda hazırda məktəblərdə fəaliyyət göstərən məktəbli dostları ilə deməli, agentliyin mütəxəssisləri seminarlar təşkil edəcəklər və onlara bununla bağlı zərur məlumatlar, eyni zamanda çap materiallar təqdim olunacaq və məktəbli dostları məktəblərdə ictimai əsaslarla öz fəaliyyətlərini daha da genişləndirəcəklər. Eyni zamanda məktəblərdə, məktəb bufetlərinin, yeməkxanalarda həmin qayda və qanuna əməl olunması və bu sahədə normativ hüquqi sənədlərin tələblər yerinə yetirilməsinə bağlı agentliklə sıx əməkdaşlıq şəraitində işləyəcəklər. Bugün Azərbaycan Avtomobil Yolları Dövlət Xidmətinin briefingi keçirilib. İnsanları çox maraqlandıran bir istiqamət var. Bakı-Quba-Rusiya sərhədli yolunun nə vaxt başa çatması ilə bağlı təmir tikintisindən söhbət gedir. Yəni, adı çəkilən istiqamətdə birinci texniki dərəcəli avtomobil yolunun tikintisi bu ilin sonuna qədər yekunlaşdırılacaq, yəni belə bir məlumat verilib. Bu və digər istiqamətlərdə daha nələr danışılıbsa, həmkarımız Nərmin Kərimdən soruşacağıq. Nərmin, hər vaxtın xeyri olsun. Rəhman və Fidan, hər vaxtınız xeyir olsun. Bəli, qeyd elədiyiniz kimi Azərbaycanda ilk, belə deyək, ödənişli magistral yolu olan yolun nə vaxt istifadəyə veriləcəyi artıq tarix açıqlanıb. Söhbət Bakı-Quba-Rusiya Federasiyası Dövlət Sərhədi birinci texniki dərəcəli avtomobil yolundan gedir ki, məhz burada işlərin 2022-ci ildə yekunlaşdırılacağı, daha sonra istifadəyə veriləcəyi qeyd olunub. Eyni zamanda açıqlamalarda bu da nəzərdə tutulub ki, söhbət Zəngəzur dəhlizi yolundan gedir ki, məhz burada da tikinti işləri sürətlə gedir və belə demək mümkünsə, burada artıq yolun bəzi hissələrində asfaltlama işləri həyata keçirilir. Bu və ya digər açıqlamalar bilirsiniz ki, hər bugün məhz yol təsərrüfatı işçiləri öz peşə bayramlarını qeyd edirlər və ənənəvi olaraq artıq hesabat xarakterli mətbuat açıqlamalar verilir ki, məhz bu açıqlamalar da həmin briefingdə səsləndirilib. Amma elə bu açıqlamaların üzərindən daha ətraflı danışmaq istəyirik. Hazırda bizimlə birbaşa canlı bağlantıda Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəfli var. Xoş gördük sizi. Xoş gördük sizi, təşəkkür edirəm. Zəngəzur dəhlizi yolundan başlayaq, işlər hansı mərhələdədir? Məlumat verildiyi kimi Zəngəzur dəhlizinin Azərbaycandan keçən 123,8 kilometrli hissəsi 4 və 6 hərəkəz olmaqla birinci texniki dərəcə uyğun olaraq inşa edilir. Artıq bəzi hissələrdə asfaltlanma işlərindən də başlanıb, yol üzərində tunellərin tikintisi, körpülərin və digər mühəndis qurulan inşası nəzərdə tutulur ki, bu istiqamətdə işlər aparılır və planlaşdırılıb ki, 2024-cü ildə bu işlər tam olaraq yekunlaşdırılsın. Təbii ki, hissə isə bu ilə qədər müəyyən hissələrdə işlər yekunlaşdırılacaq və artıq bundan bağlı da məlumat veriləcək. Bu qeyd edim ki, bizim deməli, Hacı Qabul, Horadiz, Zəngəzur dəhlizi, magistral avtomobil yolunun bir hissəsidir, Azərbaycandan keçən hissəsidir bu yolun inşası və gələcəkdə bu yolun davamı olaraq Naxçıvana birləşdirilməsi təbii ki, planda var ki, artıq bizim Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisi ümumiyyətlə Azərbaycanın əsas hissəsini Naxçıvanla birləşdirəcək. Bu həm bizim gediş-gəlişimizi rahatlıq təşkil edəcək, həm də ki, regionun üçün çox böyük əhəmiyyətə malik bir layihədir. İl ərzində görülən başqa hansı işlər var? Eyni zamanda Zəfər yolu məsələsində toxunub briefingdə. Zəfər yolu bildiyiniz kimi ötən istifadəyə verildi. Həmin 10 ay ərzində bu yol inşa olundu, yekunlaşdırıldı. İkinci texniki dərəcəli olmalı 101 kilometr uzunluğunda yol və bu yola paralel olaraq biz ki, Əhməd Bəli Füzuli-Şuşa yolumuz da inşa olunur. O yol üzərində 7 avtomobil tuneli və inşa edilir və digər körpülər və mühəndis qurğuların inşası davam etdirilir. Bu yolun tam olaraq
deməli, əsas hissəsini, yəni bu süni qurğular biz deyirik ona, tunellərin inşası istisna olmaqla digər əsas hissəsinin bu ilin sonuna kimi yekunlaşdırılması planlaşdırılır. İnşallah hər şey qaydasında geçsə, bununla bağlı da ətraflı məlumat veriləcək. Yəni, qeyd edim ki, bu yol 6 və 4 hərəkət zolaqlı olmaqla inşa olunur. İlk hardasa 48 kilometr hissəsi 6 hərəkət zolaqlı, 48-80 kilometr hissəsi isə 4 hərəkət zolaqlı olacaq və bu yoldan ayrılan İsa bulağı istiqamətində də həmin magistral yolumuzdan, daha doğrusu birinci dərəcəli yolumuzdan İsa bulağı istiqamətində də tunelimizin inşası, 8-ci tunel inşası həyata keçirilir. Bu tunellərin ümumi uzunluğu isə 7,8 kilometr təşkil edir. Çox təşəkkür edirik ətraflı məlumat üçün. Ümid edirəm, unutduğumuz hər hansı bir məsələ qalmadı. Təşəkkür edirik bir daha sizə. Fidan və Rəhman, biz isə istəyirik elə bu məlumatlarla yekunlaşdıraq və sözü təkrar sötürürük. Çox sağ ol Nərmin, biz sənə təşəkkür edirik. Əməkdaşımız Nərmin Kərim bizimlə birbaşa bağlantıdaydı. Efrimiz davam edir, fərqli və vacib bir istiqamətə toxunmalıyıq. Bir neçə gün əvvəl də magistraturaya imtahanların başlaması ilə bağlı xəbərləri bölüşmüşdü. İmtahanlar bitdi, hətta artıq nəticələr də bəlli olub və statistik rəqəmlərə baxanda görürük ki, qeydiyyatdan keçən 17087 bakalavrdan 294 nəfəri ümumiyyətlə imtahana gəlməyib. Bir nəfər telefon gətirdiyinə görə, bir nəfər isə köçürdüyünə görə imtahandan xaric edilib. Bir məsələ də var, 4 nəfər sual kitabçasını özünə aparıb, onların nəticəsinə bağlı da araşdırma aparılır. Bu bizə məlum olan istiqamətdir. Biz məsələni daha təfərrüatı ilə araşdırmaq istəyirik. Bilmək istəyirik, ötən ilin nəticələri ilə bu ilkilər bir-birindən daha çox nə ilə fərqlənir? Bizim magistraturaya imtahanlarımızda yüksək nəticə toplayanlar daha çoxdurmu, yoxsa daha azdır? Bu sualları bizimlə birbaşa bağlantıda olan Dövlət İmtahan Mərkəzinin mətbuat katibi Xanlar Xanlarzadəyə ünvanlayacaq. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Xanlar bəy, magistraturaya imtahanla bağlı imtahanlara gələn 17.000 nəfərin, təxminim bir rəqəm deyirəm, 17.000 nəfərin nəticələrini necə qiymətləndirmək olar? Məsəl üçün, ötən ilin ondan əvvəlki illərlə müqayisədə müsbətə doğru dəyişikliyi var, yoxsa nəticə baxımından mənfi hallar qeyd olunub, daha çox qeyd olunub? Çox sağ olun. Biz nəticələri indi ilkin olaraq elan eləmişik. Dövlət İmtahan Mərkəzinin saytına yerləşdirilibdir bir neçə saat bundan öncə. Təbii ki, daha dərin təhlil aparılacaqdır bu nəticələrlə bağlı. Bakalavrların topladıqları bal, ötən ilki nəticələr necədir? Amma mən ilkin olaraq sizə deyə bilərəm ki, adətən bu imtahanların nəticələri arasında elə də ciddi bir fərq olmur. Yəni, onların göstəriciləri bir-birinə yaxın olur. Ola bilsin ki, bir il bir qədər yuxarı olsun və yaxud hansısa bir başqa il bir qədər aşağı olsun. Amma ümumi götürdükdə bu imtahanların nəticələrin arasında kəskin bir fərq olmur. Yəni, nəticələr bir-birinə demək olar ki, bərabər olur. Amma konkret biz o statistik göstəriciləri mən hesab edirəm ki, indi apellyasiya prosesi yekunlaşandan sonra bir 3-4 gün ərzində Dövlət İmtahan Mərkəzi tərəfindən o təfərrüatlı olaraq ictimaiyyətə təqdim olunacaqdır. Hətta biz bal intervallarını veririk ki, o bal intervallarında nə qədər bakalavr hansı balları toplayıbdır, hansı ki bunlar ixtisas seçimində də bakalavrların köməyinə gəlir. Bax, bunu nəticələrlə bağlı mən qeyd edə bilərəm. Digər məsələ isə ən yüksək bal 98 baldır. Ötən il, səhv eləmirəmsə, 96 ya 95 bal idi. Yəni, deyək ki, indi bir nəfərdir. Təbii, bundan qiymətləndirmək əlbəttə ki, doğru deyil. Amma ən yüksək bal toplayan, 100 baldan 98 bal toplayan var. Ağaverdiyev Aydındır. Onun haqqında biz məlumat da paylaşmışdıq. O, bakalavr, hətta abituriyent kimi bakalavriyyat səviyyəsinə imtahan zamanı da 683 bal toplamışdı o vaxtı. Dövlət İdarəçiliyi Akademiyasının hüquqşünaslıq ixtisasına qəbul olubdur. Yəni, bunu deməkdə məqsədim ondan ibarətdir ki, biz bir izlənilmə, o biliyin qiymətləndirilməsinin izləmə prosesini ki, həyata keçiririk. Abituriyent kimi sonra magistra qəbul olur, daha sonra dövlət qulluğuna gəlir. O səviyyəni biz hiss edirik ki, kim ki, tutaq ki, daha yaxşı hazırlaşmışdır, abituriyent kimi ali təhsil müəssisəsinə qəbul olmuşdur. Yüksək balla magistraturada da bax biz bunu müşahidə edirik. Yüksək bal toplayanlar 4 il bundan əvvəl
yüksək balından ali təhsil müəssisələrinə qəbul olan insanlardır. Dövlət qulluğuna qəbul imtahanlarında da biz baxırıq nəticələrə. Kimlərin ki yüksəkdir topladıkları ballar, elə onlar həmin o imtahanlarda da yüksək nəticələr göstərirlər. Anlar bəy. Bəli. İmtihanda iştirak etməyən şəxslər var. Sayı 300-ə yaxındır. İndi ilkin sizdən əldə etdiyimiz məlumat bundan ibarətdir. Onların aqibəti necə olacaq? Müxtəlif səbəblərdən onlar imtihanda iştirak etməyə bilərlər. Bunlar araşdırılırmı? Onlar üçün hansısa əlavə imtihanın keçirilməsi nəzərdə tutulur, yoxsa bu ümumiyyətlə müzakirə mövzusu deyil? Məsələ ondan ibarətdir ki, qeydiyyat prosesi elan olunmuşdur fevralın 1-dən 10-una qədər. Və burada bakalavrlar sərbəstdirlər. Yəni, onlar imtihanda iştirak etmək istədiklərini özləri qeyd edirlər ki, yəni biz bu imtihanda gəlib iştirak eləyəcəyik. Əgər xatırlayırsa, bir neçə gün bundan əvvəl biz sizlə canlı bağlantı eləyəndə mən orada rəqəm səsləndirmişdim. 17.097 nəfər əslində qeydiyyatdan keçmişdi ilkin olaraq. Sonradan COVID-ə yoluxanlar olmuşdu. 10 nəfər, bax, indi biz elan eləmişik ki, 17.087 nəfərdir. Yəni, imtihandan öncə 10 nəfər var bizə müraciət eləmişdi ki, onlar COVID-ə yoluxublar, karantin rejimindədirlər, ona görə onlar imtihanda iştirak edə bilmədilər. Amma digərlərini, yəni bunlar müxtəlif indi səbəblərdən ola bilər, dediyim kimi, bunların sərbəst bir seçimidir imtihana gəlmək və yaxud imtihanda iştirak eləməmək. Ancaq Dövlət İmtihan Mərkəzi tərəfindən magistraturaya qəbul imtihanının 2 dəfə keçirilməsi nəzərdə tutulubdur. Eyni imtihanı 2 dəfə keçirdik. Biri artıq başa çatdı, birini isə biz indi nəzərdə tutmuşuq, vaxtını elan eləyəcəyik. Mən indi konkret tarix deyə bilmərəm, amma nəzərdə tutmuşuq ki, sanitar epidemioloji vəziyyət uyğun olarsa, biz növbəti imtihanı keçirək və həmin imtihanda da gəlib bakalavrlar iştirak edə bilərlər. Hətta kimlər ki, birinci imtihanda qeydiyyatdan keçməmişdi, onlar qatıla bilərlər. Və yaxud da ki, birinci imtihanda iştirak edibdir, hansısa bir balı toplayıbdır, ola bilsin ki, o istəyir, o balını daha da yüksəltsin. Gəlib yenə də imtihanda iştirak edə bilər, nəticədə hansı imtihandan daha yüksək bal toplayarsa, onun əsasında da ixtisas seçimində, ixtisaslaşma seçimində onlar iştirak edə biləcəklər. Yeri gəlmişkən elə mən müsabiqə şərtlərini də qeyd eləmək istəyirəm. 100 ballıq bir şkaladır, maksimal bal 100 baldır. Burada ixtisas qrupları üzrə minimal müsabiqə şərtləri fərqlidir. Təhsil ixtisasları qrupu, texniki ixtisaslar, texnoloji ixtisaslar qrupunda 40 və daha yuxarı bal toplayanlar onlar ixtisaslaşma seçiminə buraxılırlar. Humanitar və sosial ixtisaslar qrupunda 50 və daha yuxarı baldır. İqtisadiyyat və idarə etmədir, ekologiya ilə bağlı təbiət ixtisasları qrupunda bunlarda 45 və daha yuxarıdır. Mədəniyyət incəsənət ixtisasları qrupudur, xüsusi qabiliyyət tələb edən ixtisaslardır, idmandır, sonra kənd təsərrüfatı ixtisasları qrupudur ki, burada 30 və daha yuxarı toplayanlar onlar ixtisaslaşma seçimində iştirak edə bilərlər. Xanlar bəy, çox sağ olun, təşəkkürlər. Qeyd edək ki, Dövlət İmtihan Mərkəzinin mətbuat katibi Xanlar Xanlarzadə birbaşa bağlantıda magistratura imtihanının nəticələri ilə bağlı daha fərqli istiqamətlərə toxundu. Bu arada Rusiya Federasiyasının prezidenti Vladimir Putinin dəvəti ilə Rusiyada rəsmi səfərdə olan Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin fevralın 22-sində Rusiya dövlətinin başçısı ilə təkbətək görüşü başlayıb. Proqramımızın sonuna yaxın digər bir xəbəri də bölüşmək istəyirəm. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi Daşınmaz Əmlakın Dövlət Reyestri Xidmətinin 4 saylı Abşeron ərazi idarəsində əməliyyat keçirdib. İlki məlumatlara görə əməliyyat zamanı saxlanılanların olduğu bildirilir. Yeni bir məlumat olursa dərhal bölüşəcəyik. Belə, ikinci hissəni yekunlaşdırırıq. Bir neçə dəqiqədən sonra üçüncü hissədə görüşürük. Hələlik.